Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan ordusunun bölmələri tərəfindən güya noyabrın 20-si saat 21:00-da Ermənistan Silahlı Qüvvələrinin bölmələrinin mövqələri istiqamətində atəş açılması ilə bağlı qarşı tərəfin yaydığı məlumat tamamilə yalandı. Həqiqəti əks etdirmir. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Ermənistan Müdafiə Nazirliyinin yaydığı bu məlumatı qəti surətdə təkzib edirik deyə məlumatda vurğulanıb. Heydər Əliyev mərkəzində Yeni Azərbaycan Partiyasının yaranmasının 30 illik yubileyi münasibəti ilə tədbir keçirilib. Tədbirə dəvət olunanlar arasında müxalifət partiya sədrləri də var. Onlardan keçmiş Səhiyyə Naziri, Haqq və Ədalət Partiyasının sədri Əli İnsanov, Real Partiyasının sədri İlqar Məmmədov, Ağ Partiyanın sədri Tural Abbaslı, Ümid Partiyasının sədri İqbal Ağazadə və digərləri. Qeyd edək ki, Yeni Azərbaycan Partiyasının 30 yaşını qeyd etmək üçün bir araya gələn partiya sədrləri tədbir öncəsi yayılan fotoları ilə sosial şəbəkələrdə gündəm olublar. Cəmiyyət tərəfindən birmənalı qarşılanmayan müxalifət partiyası kimi tanınan liderlər sərt tənqidə məruz qalıb. Real Partiyasının sədri İlqar Məmmədov özünün sosial şəbəkə hesabında tədbirə qatılmasını belə izah edib. Stat, Yeni Azərbaycan Partiyası özünün 30-cu doğum gününə dəvət edib. Gəldim tədbirə rəqibimizi təbrik etməyə. Partiyaya ən çox arzu etdiyim dünyada və ölkədə tamamən dürüst kimi tanınacaq demokratik rəqabətdə özünü göstərməsidir. Digər arzum isə onun həm xarici, həm də daxili siyasətini uzun müddətdir dəstəkləyən partiyaların rəsmən onun sıralarına qatılmasıdır. Statın sonu. Haqq Ədalət Partiyasının sədri Əli İnsanov isə Yeni Azərbaycan Partiyasının 30 illiyini belə təbrik edib. Azərbaycan Respublikasının Prezidenti Yeni Azərbaycan Partiyasının sədri İlham Əliyev cənablarına. Lider olduğunuz Yeni Azərbaycan Partiyasının yaradılmasının 30 illik yubileyi münasibəti ilə Haqq Ədalət Partiyası adından sizi və Yeni Azərbaycan Partiyasının bütün üzvlərini ürəkdən təbrik edirəm. Partiyanın qurucusu, Azərbaycan xalqının lideri, Prezident Heydər Əliyevin əziz xatirəsini bugün böyük hörmət və ehtiramla yad edir, insanların şuurunda buraxdığı izləri və qəlblərdə yaşatdığı sevgini qürurla xəyalımda canlandırıram. Yubiley bayramı münasibəti ilə ən xoş arzularla təbrik etməyi özümə borc bilirəm, deyə Əli İnsanov vurğulayıb. Qeyd edək ki, Əli İnsanov bir müddət əvvəl sədri olduğu Haqq Ədalət Partiyasının İlham Əliyevin siyasətini dəstəklədiyini bəyan etmişdi. Bu səbəbdən partiyadan ayrılanlar da olub və partiya cəmiyyətdə tənqid hədəfinə tuş gəlmişdi. Həmçinin əlavə edək ki, Yeni Azərbaycan Partiyasının 30 illik yubileyi tədbirinə tanınmış ictimai siyasi xadimlər, media kapitanları və təşkilat rəhbərləri də dəvət olunub. Tədbir zamanı çıxışında Prezident İlham Əliyevin Fransa və Ermənistan dostluğunu "Onlar qardaş yox, bacı ölkələrdir" deməsi alqışlarla qarşılanıb və sosial mediada ən çox paylaşılan çıxış olub. Tədbirdən olan həmin kadrları təqdim edirik. İlham Əliyev. Hörmətli qonaqlar, xanımlar və cənablar, bugün biz Yeni Azərbaycan Partiyasının yaranmasının 30-cu il dönümünü qeyd edirik. Bu münasibətlə Yeni Azərbaycan Partiyasının bütün üzvlərini ürəkdən təbrik edirəm. O vaxt Gənc Azərbaycan Respublikası çətin günlər yaşayır. Müstəqilliyimizi gəlin yaşı var idi. Və müstəqilimizin birinci ili çox ağır keçmişdir. Bəzi hallarda böyük faciələrlə xalqımız üzləşmişdir. Belə bir vəziyyətdə Azərbaycanın görkəmli nümayəndələri, vətənpərvər insanlar, ölkənin gələcəyini düşünən insanlar, ölkəmizin nicat yolunu Heydər Əliyevin simasında görürdülər və məhz buna görə Ulu Öndərə müraciət ünvanlanmış. Bu müraciəti ünvanlayan məşhur 91-lər öz tarixi missiyasını şərəflə yerinə yetirdilər. Çünki məhz bu müraciət
əsasında bu müraciətə cavab olaraq Yeni Azərbaycan Partiyasının təsis konferansı Naxçıvanda keçirilmişdir. Siyasi partiyalar haqqında qanun layihəsinin yeni redaksiyasında göstərilir ki, siyasi partiya Azərbaycan Respublikasının tam fəaliyyət qabiliyyəti olan azı 50 vətəndaşı tərəfindən təsis edilir. Bu barədə qanun layihəsinin siyasi partiyaların təsis edilməsi, dövlət qeydiyyatı, fəaliyyətinin yoxlanılması, dayandırılması və bərpası siyasi partiyaların ləğvi adlı 2-ci fəslinin 5.1-ci maddəsində göstərilir. Xatırladaq ki, qanun layihəsinin ilkin versiyasında siyasi partiyaların Azərbaycan Respublikasının ərazisində son 20 il daimi yaşayan Azərbaycan Respublikasının tam fəaliyyət qabiliyyəti olan azı 200 vətəndaşı tərəfindən təsis edilə biləcəyi göstərilirdi. Bundan əlavə, Azərbaycanda qeydiyyata alınmış siyasi partiyanın bir üzvünün il ərzində quruma ödədiyi üzvlük haqlarının yuxarı həddi də müəyyən edilib. Yenilənmiş redaksiyada bildirilir ki, bir üzvün partiyaya ödədiyi üzvlük haqqı minimum əmək haqqının 35 mislindən artıq ola bilməz. Üzvlük haqqının məbləğindən artıq ödənişlər iyanə hesab edilir. Məlumat üçün bildirək ki, qanun layihəsinin bundan əvvəlki versiyasında müvafiq məbləğ 10.000 manat nəzərdə tutulurdu. Ermənistan hərbçilərinin görüşün Xınatsaq kəndi istiqamətində təxribatının video görüntüləri yayılıb. Oxaza istinadla xəbər veririk ki, video görüntülər Ermənistanın Sonik vilayətinin Azərbaycanla həmsərhəd ərazidə yerləşən postda qeydə alınıb. Görüntülərdə sərxoş vəziyyətdə olan ermənilər nalayiq sözlər səsləndirməklə sanki Azərbaycan hərbçilərini təxribata sövq etməyə cəhd göstərir. Onlara qarşı silah tətbiq edilməsinə çalışırlar. Videodan görünür ki, hərbi mövqelər arasında məsafə çox yaxındır. Türkiyənin Suriya ilə İraqın şimalında həyata keçirdiyi Pəncə Qılıç antiterror əməliyyatı təkcə hava hücumu ilə məhdudlaşmayacaq. Bu barədə Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Qətər səfərindən geri dönərkən jurnalistlərə müsahibəsində deyib. O, qeyd edib ki, bununla bağlı məsləhətləşmələr davam edir. Buna asanlıqla deyə bilərəm ki, əvvəla İraq və Suriyanın şimalındakı bu əməliyyat təsadüfən həyata keçirilən əməliyyat deyil. Əvvəldə dediyimiz kimi, əgər kimsə ölkəmiz, torpaqlarımıza təcavüz edirsə, bunun cavabını ona verəcəyik, deyə o bildirib. Ərdoğan əlavə edib ki, o bu əməliyyatla bağlı Biden və Putini məlumatlandırmayıb. Amma həm cənab Biden, həm də cənab Putin artıq bilirlər ki, biz bu regionda istənilən vaxt bu cür əməliyyatlar edə bilərik. Türkiyə Prezidenti Pəncə Qılıçın icrasında 70-ə yaxın döyüş təyyarəsi və PUA-ların iştirak etdiyini də vurğulayıb. Əsra Pənahinin 40 mərasimində iştirak etdiyinə görə saxlanılan Ərdəbilli milli fəal Nəvid Əkbəri xəstəxanaya yerləşdirilib. Saxlanıldıqdan sonra təcridxanaya köçürülən fəalın dindirilmə zamanı ağır işgəncələrə məruz qaldığı bildirilir. Nəticədə isə fəalın vəziyyəti pisləşib. Qeyd edək ki, hökumət məmurları tərəfindən öldürülən 16 yaşlı Əsra Pənahinin 40 mərasimi noyabrın 18-də keçirilib. Mərasimdə iştirak edən çox sayda insan isə həbs edilib. Məlumat üçün bildirək ki, sentyabrın 17-sindən bəri İranda davam edən Etiraz aksiyalarında 60-ı uşaq olmaqla 419 nəfər öldürülüb. Bu barədə İran İnsan Haqları Təşkilatının noyabrın 21-də olan məlumatında qeyd olunur. Məlumatda həmçinin 17451 nəfərin saxlanıldığı, onlardan 3424 nəfərin kimliyi və harda saxlanıldığının dəqiqləşdirildiyi bildirilir. Qeyd edək ki, bu müddət ərzində 155 şəhərdə etirazçılar İranın idarəetmə sisteminə qarşı nümayişlər keçirib. 142 universitetin tələbələri isə bu nümayişləri dəstəkləyib. İsrail İranla hərbi əməkdaşlıq etdiyinə görə Rusiyaya etiraz notası verib. Bu barədə İsrail mətbuatı məlumat yayıb. Məlumatda deyilir ki, İsrail Xarici İşlər Nazirliyi İran və Rusiyanın arasında hərbi əməkdaşlığa etiraz edib və İsrailin Moskvadakı səfiri Aleksandr Ben Svi bununla bağlı müvafiq notanı Rusiya Xarici İşlər Nazirinin yaxın şərq istiqamətini kurasiya edən muavini İsraildəki keçmiş səfir Mikhail Bogdanova təqdim edib. Həmçinin İsrailin Milli Təhlükəsizlik Şurasının rəhbəri Eyal
Hizbullah da bəyan edib ki, İsrail İran silahının Rusiya verilməsinə cavab addımları ata bilər. Lakin o cavab addımının nədən ibarət olacağını dəqiqləşdirməyib. Hulata'nın sözlərinə görə İsrail Rusiya İran raketlərini almamaqla bağlı xəbərdarlıq edir. Əks halda İsrail Ukraynaya yüksək dəqiqliyi ilə seçilən raketlər verəcək. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, noyabrın 22-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər saatlarında duman olacaq, mülayim cənub küləyə əsəcək. Havanın temperaturu gecə 10-12, gündüz 14-17 dərəcə, Bakıda gecə 10-12, gündüz 15-17 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunundan 758 mm civə sütununa inəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Gecə və səhər saatlarında duman olacaq. Mülayim qərb küləyə əsəcək. Havanın temperaturu gecə 7-11, gündüz 17-22 dərəcə, dağlarda gecə 0-5, gündüz 7-12 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidilə hələlik.